Milli Məclisin plenar iclasında Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun layihəsi birinci oxunuşda müzakirəyə çıxarıldı. Qanun layihəsini Parlamentin Mədəniyyət Komitəsinin sədri Qəndirə Paşayeva təqdim etdi. Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında Azərbaycan Respublikası qanun layihəsi indi vurğulayacağım bu əsas hüquqi məsələləri tənzimləyir. Birinci maddəyə əsasən Şuşa şəhərinin hüdudlarında Şuşa şəhər dövlət qoruğu yaradılır. Şuşa şəhəri dövlət qoruğunun xüsusi nümayəndəliyin nəzdində yaradılacaq publik hüquqi şəxs tərəfindən idarə edilməsi nəzərdə tutulur. İkinci maddədə Şuşa şəhəri dövlət qoruğuna bitişik ərazidə mühafizə zonasının müəyyənləşdiriləcəyi təsbit edilir. Üçüncü maddə Şuşa şəhərində dövlət siyasətinin əsas istiqamətlərini müəyyən edir. Dördüncü maddədə Şuşa şəhəri dövlət qoruğunda xüsusi tənzim etmənin tətbiqi məqsədi ilə hüquqi əsaslar müəyyən edilir. Növbəti 5-12-ci maddələrdə Şuşa şəhəri dövlət qoruğunda əsasən şəhərin tarixi mədəni irsinin qorunmasına yönəlmiş təməl prinsiplər təsbit olunur. Yəni, tarix və mədəniyyət abidələrinin qorunması, ətraf mühitin mühafizəsi, tikinti və memarlıq, şəhər salma fəaliyyəti, sahibkarlıq fəaliyyəti, turizm fəaliyyəti, habelə yerli, ölkə və beynəlxalq səviyyəli tədbirlərin keçirilməsi, reklam fəaliyyəti, nəqliyyatın təşkili, o cümlədən Şuşa şəhəri dövlət qoruğunun ərazisinə giriş-çıxışın tənzimlənməsi, mənzil fondunun idarə edilməsi. Daha sonra qanun layihəsi ətrafında müzakirələr aparıldı. Bugün müzakirə etdiyimiz qanun layihəsi də bir daha göstərir ki, ölkə rəhbərinin Qarabağın işğaldan azad olunması, Şuşanın dirçəldilməsi, inkişaf etdirilməsi ilə bağlı dediyi kimi yüksək planları var. Və bu planlar zaman zaman yerinə yetiriləcək. Biz Şuşanı dirçəldəcəyik, quracaq, yaradacaq və ölkə rəhbərinin qeyd etdiyi kimi buradan məcbur köçkün həyatına məhkum olmuş 30 il çətin vəziyyətdə yaşamış insanlar qayıdacaq, daimi oranın sakinləri qayıdacaq və Şuşada yaşayıb yaradacaqlar. Cənab Prezident İlham Əliyevin Şuşanı Azərbaycanın mədəniyyət paytaxtı elan etməsindən və şəhidlərimizin əziz xatirəsinə həsr olunan Möhtəşəm Xarı Bülbül Musiqi Festivalının bərpasından sonra belə bir təşəbbüslə çıxış etməsini vətən müharibəsində qazandığımız möhtəşəm hərbi qələbənin mənəvi, siyasi, hüquqi və mədəni müstəvidə davamı hesab edirəm. Bu qanunu qəbul etməklə biz təkcə Qarabağın deyil, bütün Qafqazı incisi olan Şuşanın Azərbaycan üçün nə qədər böyük əhəmiyyət daşıdığını, Azərbaycan xalqının qan yaddaşındakı yerini və rolunu qanun formasında yeni çağrılarla əbədləşdiririk. Bir Şuşa sakini olaraq, Şuşalı olaraq mən də qanunvericilik təşəbbüsü subyektinə xüsusi təşəkkürümü çatdırıram ki, Şuşa şəhəri haqqında, Azərbaycanın mədəniyyət paytaxtı haqqında qanun layihəsi bugün Milli Məclisin müzakirəsinə təqdim olunmuşdur. Həqiqətən də çox qürur hissi keçiririk, fəxarət hissi keçiririk. 92-ci ilin 8 mayın tarixində biz öz torpaqlarımızdan qovularaq, başı bükük şəkildə etnik təmizləməyə məruz qalaraq, qətl edilərək öz torpaqlarımızdan qovulmuşduq. Lakin bugün artıq biz Şuşa şəhərinin mədəniyyət paytaxtı elan edilməsi, Şuşa şəhərinin yenidən qurulması və Azərbaycanın ən gözəl guşələrindən birinə çevrilməsi və bundan irəli gələrək də bu qanun layihəsini müzakirə edirik. Çox şükürlər olsun, Ali Baş Komandanımızın rəhbərliyi altında ordumuz bizə bu günləri yaşatdı. Cənab İlham Əliyev, Ali Baş Komandan kimi Şuşanı Azərbaycanın hərbi strateji əhəmiyyət daşıyan paytaxtı kimi 44 günlük savaşda böyük bir ustalıqla, böyük bir məharətlə idarə etmə nümunəsi göstərərək azad etdi. Bugün isə Prezident İlham Əliyevin Şuşa üzərindən Azərbaycanın həm ermənilərlə, həm də Azərbaycana düşmən olan ölkələrlə bir mədəni savaşının başlanğıcıdır bu qanun layihəsi. Çünki bu qanun layihəsi ilə biz göstəririk ki, savaşdığımız kimi həm də bir mədəni, bir mühiti yaratma qabiliyyətinə sahib olan millətik və bunun öncülüyünü ölkə prezidenti aparır. Azərbaycanın qədim tarixi mərkəzləri çox olubdur. Amma Şuşa şəhəri xüsusi yeri var bu mərkəzlərin içərisində. Şuşa bizim xalqımızın ruhunun və qəlbinin paytaxtıdır. Şuşanı şəhərinin binasını Pənahəli xan
əsasını qoydu, Şuşa şəhərini, Şuşa qalasını yaratdı. Müzəffər Ali Başkomandan Cənab İlham Əliyev isə Şuşa şəhərini Azərbaycan ordusunun, Azərbaycan xalqının dəstəyi ilə işğaldan azad edərək ona əbədi yaşarlıq verdi, ona əbədi həyat verdi. Qanun layihəsi müzakirələrdən sonra səsə qoyularaq birinci oxunuşda qəbul edildi. Qeyd edək ki, yeni qanun layihəsi 15 maddədən ibarətdir.